Birinci qrup Qarabağlı Lətfov Eyvaz. Bir məsələ ilə əlaqədar işçi qədərəsinə müraciət elədim. Rəhmətə getmiş Qarabağ əlli yoldaşımızın başı zailədi, işığını kəsmişdilər. Ondan təri müraciət elədim. İşçi qədərəsi müdiri ilə ay tamam olmamış. İşığını kəsiblər, 14 manat puldan ötəri. İnsan kimi söhbət elədik, amma o başa düşmədi. Prezidentimizin fərmanı ola-ola, prezidentimizin Qarabağ əlləri haqqında, şəhid əlləri haqqında verdiyi fərmanları ola-ola bu adam deyir ki, mən nə prezident tanımıram, nə şəhid ailəsi tanımıram, dövlətin pulunu keçirmək lazımdır. Bununla əlaqədar, olsun bu adam saymır, nə prezidenti saymır, nə heç kimi. Deyir, get kimə deyirsən, de. İşıq idarəsi müdürü, hansı rayon işıq idarəsi müdürü? Ağdaş rayonun işıq idarəsinin müdürü. Azərişığın müdürü. Azərişığın müdürü. Ha. Və bu axırdə nəticə nə oldu? Səhv etməsə hüquq mühafizə orqanlarının nəsə məsələsi çıxdı. Onunla əlaqədar biraz orada sporumuz biraz tartışmışıq. Oradan işıq idarəsinin müdürü polis şöbəsinə zəng eləyib. Polis şöbəsinə gəlib. Polis şöbəsindən əlaqədar gəliblər. İndi də hal-hazırda şikayətimiz var. Bu bir neçə dəfə olubdur. Şəhid ailəsi Qarabağ əlli haqqında belə bir qanun, belə bir məsələ. Ona görə də bu gün şəhid ailələri, Qarabağ əlləri yığışmışıq. Hörmətli cənab prezidentimizdən xahişimiz odur ki, bu adamı dövlətdən uzaq, dövlət işindən uzaqlaşdırılsın. Bu adam nə dövləti saymır, ya prezidenti saymır, ya prezidentin qanunlarını saymır. Deyir, mən heç kimi tanımıram. Azərişıq müdürü deyir. Bəli. İndi siz, belə deyək, həmən şəxsin buradan, yəni Ağdaş rayonundan işıq idarəsi müdürü vəzifəsinə, belə deyək, çıxarılmasını istəyirsiniz? O, bu rayonu tərk eləməlidir, bəli. O, bu rayonu tərk eləməlidir. Qarabağ əlinə hörmət qoymur. Bəli, nə Qarabağ əlinə, nə şəhid ailəsinə, heç birinə bu adam hörmət qoymur. Deyir, tanımıram da. Hörmət qoymadığı üçün o idarəni tərk eləməlidir, rayonu tərk eləməlidir. Bizim müraciətimiz prezidentimizə odur ki, xahiş edib bu barədə. Səhv etməmsiniz, mühafizə orqanlarının, bunu Ağdaşan polis şöbəsinin qarşısına yığılmışdınız. Orada nə bilir, nə oldu, nə məsələ oldu? Orada da dedilər, ərzəmizi alıblar. Nə bilim, indi çağıracaqlar bizi də ora, yenidən. Yenidən çağıracaqlar. Bəli. Dövlətə qarşı qaldırır da. Dövlətə qaldırır da. Yox, hep romanı bir başa bir başa. Yine de bir daha yardım.